Salam Öncez'e, ben Hesedin Guliyev. Bugün regresyon analizi ve konseptüel statistik düşünme hakkında size bazı malumatlar vermek istiyorum. Bu videonun formatı evvelki videolardan farklı olarak hiçbir kod teşkil edemir. Sadece esas, mevzunun esası ve biz regresyon analizinin ümumiyyətlə ne olduğunu başa düşünmeye çalışacağız bu videoda. Video oldukça kısa olacak çünkü ortalama YouTube videolarının müddet 15 dakika olduğu nedeniyle var. Videonun çok kısa ve lakonik çekmeyi düşündüm. Ümumiyyətlə biz birinci anlamalıyıq ki, regresiya analizi nedir? Yani bu tabii ki biz müəyyən elmi kitablarda ve elmi məqalələrdə regresiya analizinin farklı formatta açıklamasını görürük, yani definisyonlarını görürük. Ama çok kısa ve lakonik şekilde biz bunu izah etmeye çalışsak, deyebilirik ki, regresiya analizi her hansı bir değişkendeki değişikliğin, yani o değişkende baş veren değişkenlik, yani dalgalanma, inip çıkmaları izah etmek için hemen değişkenle başka değişkenler arasında olan asılık ilişkisinin kurulmasıdır. Yani biz bu değişkenliği başka değişkenlerle nice izah edebiliriz. Biz buna fokuslandık regresyon analizinde. Ve bu asılı alakası hem xəttdə, hem de qeyri xəttdə ola bilər. Bu case'i izah eləmək için mən çalıştığım bir example üzerinden göstereyim bunu. Burada maraqlı olsun deyə Əlinin gündəliyindən danışacağız. Əli düşünək ki, bizim için her gün market alışverişine gelen bir şəxsdir ve o gündelik olarak bir market alışverişine gidiyor ve eve gelende bakır ki bu ne kadar alışveriş edilir. Ve biz növbəti case'de düşünelim ki, Ali kimi birden çok insan var market alışverişine gelen ve biz bu insanların da insanlardan ibaret bir məlumat bazası toplamış olsa, deyək ki, Ali marketi getdiyi zaman 20 manatlıq bir alışveriş səbətinə sahib olur. Nicat 30, Günel 25, Asif 30, Nigar 50, Fatma 35 və Cavid 20 manatlıq bir alışveriş səbətinə sahibdir. Və statistik düşüncə olaraq biz əgər bu məlumatlara sahib bir insandan soruşsak ki, elə bir məlumat verə bilərsənmi ki, bizə bu 7 nəfəri ən yaxşı təmsil edən bir məlumat olsun. Və bunun üçün həmin insan neyləyəcək? Deyəcək ki, düşünürəm ki, bu 7 nəfəri ən yaxşı izah edən bir rəqəm onların ortalamasıdır. Və biz bunları toplayıb 7-yə böldüyümüz zaman ortalama 30 AZN bir səbət məbləğinə sahib olacağıq. Və biz bunu izah etdiyimiz zaman, yəni qarşı tərəfi izah etdiyimiz zaman deyəcək ki, 7 nəfərdən çıxan nəticəyə görə ortalama səbət miqdarı 30 manatdır. Okay? Bu eyni zamanda 100 min, 50 min ya da daha yüksək bir sayda insanlardan toplanan məlumat üçün de keçərlidir ki, biz ortalama məbləği bütün bu samplingi yaxşı təmsil eləyə bilən bir riyazi hesablanmış bir rəqəm olarak göstəririk. Bəs regresiya analizi bu rəqəmin harasındadır və ümumiyyətlə biz regresiya analizində bu ortalamanın aşağı ve yukarısında olan dalgalanma dedik veya ilk tarifte biz dedik ki her hansı bir değişkende olan dalgalanmanı izah edir regresyon analizi. Okey. Onda biz baxaq ki eğer bu 20 manatlıq birinci şəxs səbət məbləğinə sahib idisə ve ortalama 30 manatlıq bir səbət məbləği varsa o zaman bu 10 vahid 10 manat daha aşağıda bir alışveriş məbləğinə sahib olan bir şəxsdir. Nizat tam ortalamaya sahip bir şəxsdir. Günel 5 manat daha az. Ümumi populyasiya göre 5 manat daha az. Alışveriş səbətinə malikdir. Asif de yine ortalamadadır. Nigar 20 manat daha çox alışveriş edir. Ve 5 manat Fatma daha çox, 10 manat Cavid daha aşağı
alışveriş məbləğinə sahibdir. İndi biz bu zaman nəyə görəcəyik? Görürük ki, əslində bu danışdığımızı sadə bir riyazi bir funksiya şəklində izah etsək, deyəcəyik ki, bizim Y dəyişkənimiz hansı ki səbət məbləğini ifadə edir. Bu bir B0-dan, yəni tək B0-lı bir reqressiya modeli hər zaman asılı dəyişkənin ortalamasına bərabərdir və bu B0 ortalamadan ibarətdir və bu ortalamanın aşağı və yuxarısında dalğalanmalar mövcuddur ki, biz bu dalğalanmalara nə deyəcəyik? Biz bunları xəta deyəcəyik və bizim xətalarımız ortalamanın aşağısına və yuxarısına çıxan şəxslərdə fərqli-fərqli rəqəmlər ala bilər. Bu nöqtə çox vacibdir bizim üçün, çünki ona görə vacibdir ki, biz reqressiya modelində bu xətanın hardan gəldiyini və nədən qaynaqlandığını tapmaq istəyirik. Yəni, söhbət buradan niyə görə 50 ortalamadan 10 vahid daha az xərcləyir və ya da niyə görə günel ortalamadan 5 manat daha az xərcləyir, görsə 20 manat daha çox xərcləyir. Və biz burada xətanın ortaya çıxmasının, yəni bu dəyişkənin ortalama ətrafında aşağı-yuxarı hərəkətinin nədən qaynaqlandığını tapmaq istəyirik reqressiya modelinə. Və bu nədən əlaqəsini qurmaq üçün biz modelə sonsuz sayda düşünə biləcəyimiz qədər dəyişkənlər əlavə edə bilərik. Və biz bu dəyişkənlərə gəlin baxaq görək bu dəyişkənlər nə ola bilər? Yəni bu dəyişkənlər nədir? Biz xətaları açıqlamaq üçün İlk öncə baxa bilərik ki, bu insanların market alış-verişinə təsir edən birinci faktor deyək ki, gəlirdi. İkinci faktor ola bilər bunun cinsiyyəti, qadınlar və kişilər arasında market alış-veriş səbət miqdarında olan fərqliyi ortaya çıxarmaq üçün cinsiyyət faktorunu ortaya qoya bilərik, yaşdan qaynaqlana bilər, alış-veriş vərdişlərinin şəkillənməsində təhsil səviyyəsi önəmli ola bilər, ailəli olub olmaması təsirli ola bilər, onun gündəlik market alış-veriş səbətinə təsir edən faktor. Ailədə olanların sayı, yəni daha çox insan yaşıyorsa ailədə və həmin şəxs o ailə üçün bazarlığa gedirsə, yəni böyük ihtimal daha çox xərcləyəcək. 6 yaşdan kiçik olan uşaqların sayı deyə bilərik ki, əgər evdə körpüş bir uşaq varsa, onun artıq biraz market alış-veriş səbətinin miqdarı müəyyən səbəblərə görə, uşağa alınan müəyyən qidalar və yaxud da ki, başqa bir köməkçi qidalardan qaynaqlanaraq daha yuxarı ola bilər. Ailədə işləyənlərin sayı önəmli ola bilər. Bir insanın ümumiyyətlə dəli kimi alış-veriş etmə ehtiyacına səbəb olan onun gürcü ola bilər ki, müəyyən güclərdən qaynaqlanaraq o insan daha çox alış-veriş edir. Bədən kütlə indeksi ola bilər. Düşünə bilərsiniz ki, bədən kütlə indeksi nə əlaqəsi ola bilər? Bədən kütlə indeksi artdıqca bir insanın daha sağlam olmayan qidalarla, yəni sinəklərlə qidalandığını düşünə bilərik və sinəklərin qiyməti normal sağlam qidalardan daha aşağı qiymətə satıldığı üçün bu artıq alış-veriş məbləğini azaldan bir faktor ola bilər ya da tam tərsi ola bilər. Təbii ki, case-dən asılıdır. Və son günlərdə önəmli olan və mənim də sevdiyim bir mövzu olan o xətanın içərisindəki bizim də kəşf eləməyə çalışdığımız müəyyən patternlər var. Bu patternlər sadəcə müəyyən bir dəyişkəndən gəlmir, eyni zamanda görsənməyən faktorlardan da qaynaqlanıla bilər ki, bunu biz buna unobserved effektlər deyirik. Bu unobserved effektlər ən önəmli səbəbi spektral effekt ola bilər. Yəni bir insanın yaşadığı ərazi. Bu önəmli bir dəyişkən ola bilər bəzən. Çünki ola bilsin ki, bizim samplingimiz Bakının biraz daha yüksək gəlirli səviyyəyə malik olan insanlarından toplanmış ola bilər. Deyək ki, Gənclik ərazisi və yaxud da ki, Xətai ərazisi. Həmin ərazidə insanların gündəlik xərcləri digər bölgələrə görə çox fərqlidir və ərazi ətrafında toplanan insanların ümumiyyətlə alış-veriş məbləğləri, ortalama səbət məbləğləri fərqlidir. Ərazi təsir ola bilər. Bunun
tam fərqli formatlarda da düşünə bilərik. Və burada saydığımız bütün faktorlar və saya bilmədiyimiz yüzlərlə, minlərlə faktorlar bizim o alış-veriş səbətinin miqdarına, yəni oradakı ortalama ətrafında dalğalanmanı izah etmək üçün bizə kömək ola bilən faktorlardır. Biz bunları modelə daxil etdiyimizdə, gəlin nə baş verir buna bakalım. Biz bunları modelə daxil etdiyimizdə, deyək ki, hər hansı bir 20 ədəd, 30 ədəd bunu açıqlaya bilən, ortalama səbət miqdarını açıqlaya bilən dəyişkənləri biz modelə daxil elədik. Bu zaman bizim yeni xətalarımız ortaya çıxacaq. Bu xətalar birinci şəxs üçün mənfi 2, bu zaman mənfi 2 qədər. Yəni 2 manat daha az ortalamadan az alış-verişə sahibdir. Digər günel 1 manat, Nigar 5 manat üstündədir və s. və s. Bizim yeni xətalarımız ortaya çıxacaq. Və biz burada diqqət eləməliyik ki, bizim modelə daxil elədiyimiz dəyişkənlər xətalarımızı azaltmağa bizə kömək edir. Yəni daha çox aslı dəyişkəndə olan o ortalama ətrafında eniş çıxışları bizə açıqlamağa kömək eləyir və bu səbəbdən bizim xətalarımız azalır. Amma heç bir zaman bizim xətalarımız sıfır ola bilməz. Sıfır ola bilməməyinin bəs səbəbləri nələrdir? Niyə görə heç bir zaman bir modelin xətası sıfır ola bilməz? Ona görə ola bilməz ki, modellər hər zaman ümumi qaydalar ifadə edir və kəsinliklə fərdilikdən uzaqdır. Yəni biz şəxslərin o günkü enerjisini, xoşbəxtliyini və yaxud da ki, onun xüsusən hər hansı bir markaya önəm verib именно o markaları seçməyini diqqətə almırıq. Biz ümumiyyətlə bir modeldə ümumi qaydaları diqqətə alırıq ki, bu hər kəsi göstərə bilən, ifadə edə bilən bir dəyişkən olsun. Və model fərqlilikdən uzaq olduğu üçün biz heç bir zaman ortalama bir modeldə hər kəsi mükəmməl bir şəkildə təsvir edəcək bir model qura bilmərik. Buna görə bizim hər zaman bir fərqlilik xüsusiyyətimiz var, yəni fərddən qaynaqlanan xüsusi dəyişkənliyimiz var və o dəyişkənliyi balanslayan əslində X-ların xaricində geri qayıtmış olsa, burada modeldə çox zaman B0, yəni konstantın yer almasının da önəmli səbəblərindən biri budur. Ümumi qaydalar var və bu ümumi qaydaların xaricində fərdin özünün bir effekti var. O effekti biz çox zaman B0 modelə qoyaraq balanslamağa çalışırıq ki, xətalar ortalamanın üzərində və ya gözlədiyimizdən yüksək alınmasın. Çox zaman B0-ı modeli balanslayan parametre olaraq düşünə bilərik. Bütün dəyişkənlər ölçülə bilmir. Bu təbii bir prosedurdur. Çünki biz modelə nə qədər dəyişkən əlavə etsək də, biz heç bir zaman bütün faktorları ölçə bilməyəcəyik. Bunu bayaq izah verdik ki, misal üçün hər hansı bir şəxsin seçimi ola bilər. Yəni lüks markalara önəm verə bilər, bahalı markaları ala bilər marketdən. Bəzi insanlar daha aşağı büdcəli məhsullara önəm verə bilər. Zövqlər məsələsidir. Bir məhsulun 10 dənə markası ola bilər. Bəziləri başqa bir markanı seçir, bəziləri başqa bir markanı seçir və biz bu artıq bu insanın həmin o alış-veriş müddətində keçirdiyi o hissləri, həmin günkü onun daha çox alış-veriş etmək istəyini, onun zövqünü və hansı məhsuldan yönə olan seçimini rəqəmsal olaraq ifadə edə bilmirik və buna görə biz bütün dəyişkənləri ölçə bilmədiyimiz üçün modelə də daxil edə bilmirik. Ona görə xətalar əslində içərisində unobserved effect dediyimiz ölçülə bilməyən faktorları da öz içində əslində saxlayır. Bundan əlavə məlumatlarda bəzən ölçmə xətaları ola bilər. Ölçmə xətası nədir? Yəni biz mükəmməl bir dünyada yaşamırıq və bizim əlimizdəki məlumatlar bizim o alış-veriş məbləğində örnəyimizə qayıtsaq qəpiyinə qədər düzgün hesablanıb yazılmaya bilər, əgər elektron ədəbiyyat çeklərindən söhbət getmirsə. Əgər biz hər hansı bir belə deyim də
bir mövzu üzerleştirdik ve sampling seçmişik ve seçtiğimiz insanların bize verdiği məlumatlar da her zaman düzgün olmayabilir. Bazıları öz gelirinin arasında müəyyən qədər məbləğ deyə bilər, bəziləri yaşını az deyə bilər, bəziləri təhsil səviyyəsini fərqli deyə bilər və bu səbəblərdən dolayı bizim hər zaman əlimizdəki datanın keyfiyyətindən qaynaqlanan bir ölçmə xətamız var. Bu ölçmə xətası da modeldə xəta belə deyim də, vahidinin olmasına səbəb yaradır. Başqa bir səbəb model üçün düzgün olmayan dəyişkənlərin seçilməsi. Bu çox önəmli faktordur. Ona görə çox önəmlidir ki, modelə nə qədər düzgün dəyişkənlər daxil etmişiksə, biz aslı dəyişkənlərə o qədər daha yaxşı izah edəcəyik və bu bizim xətalarımızın azalmağına səbəb olacaq. Önəmli olan 5 faktor varsa, biz onların üçünü diqqətə alıb, ikisini diqqətə almamışıqsa, bu zaman avtomatik olaraq bizim xətalarımız böyük görsənəcək və daha yüksək hesablanmış olacaq. Gələk növbəti slaytımıza. Ümumiyyətlə baxdığımız zaman, regresiya modelinin ümumi izahından sonra baxaq gör bizə hansı tip regresiya modelləri bizim qarşımıza çıxa bilər. Misal üçün, ən önəmli regresiya modellərindən biri market alış-veriş səbətini modelləmək üçün istifadə edə biləcəyimiz xətti regresiya modelidir. Xətti regresiya modelinin önəmli xüsusiyyəti aslı dəyişkənin, o izah etməyə çalışdığımız dəyişkənin bir kəsilməz dəyişkən olmasıdır ki, biz burada pul vahidindən söhbət edirik və pul vahidi kəsilməz bir dəyişkəndir. İkinci bir model tipi ola bilər ki, Poisson regresiya modeli. Poisson regresiya modeli aslı dəyişkənin kəsilən dəyişkən olduğu tiplərdə istifadə olunur. Misal üçün, siz bir ay içərisində neçə kitab oxuyursunuz? Mən 5 kitab oxuyurum, misal üçün. Başqa bir adam 6 kitab oxuyur, başqa biri 10 kitab oxuyur. Heç kəs 5,5 kitab oxumunda, yəni tamamlanmış kitab sayını saysaq, 5,5 kitab heç kəs oxuya bilməz. Ona görə bunlar kəsilən dəyişkənlərdir. Və aşağı vahidə sahib, aşağı dəyərli kəsilən dəyişkənləri biz pozisyon regresiya modeli. Lojistik regresiya modeli. Bu da günümüzdə ən çox istifadə olunan, marketingdə demək olar ki, ən çox istifadə olunan dəyişkənlərdən biridir. Biz bu zaman asıl dəyişkənin sadəcə ikili seçim olduğu zaman istifadə edirik. Martin nominal regresiya modelində biz birdən çox seçimimiz var, amma bu seçimlər arasında heç bir aslıq əlaqəsi yoxdur, tamamən sırasızdır. Ordinal lojistik regresiya modelində isə asıl dəyişkənin sıralı olduğu bir vəziyyət üçün istifadə edirik ki, bu zaman seçimlərimiz birinin o birisinə qarşı üstünlüyü olduğunu göstərir. Yəni market örnəyindən yola çıxaraq, biz bu regresiya modellərini hansı keyslərdə istifadə edə biləcəyik, onu örnək göstərək. Deyək ki, biz danışdıq ki, alış-veriş səbətini, biz məbləğini, yəni oradakı amount-u modelləmək istəyirik. O zaman xətti regresiya modelini istifadə edəcəyik. Alış-veriş səbətində neçə məhsul olduğunu modelləmək istəsəydik, o zaman hansını istifadə eləməliyik? Pozisyon regresiya modelini. Bir insan alış-veriş səbətinə 5 məhsul, başqası 10 məhsul əlavə edib. Və biz bunu hətta eksperiment edə bilərik. Baxaraq bilərik ki, bir insana 100 manat verib, gündəlik ehtiyaclarını qarşılamaq üçün bu 100 manatdan bu şəxs öz büdcəsini idarə edərək neçə məhsul ala bilər şəklində bir eksperiment edib onun modelini qura bilsəydik, biz o zaman pozisyon regresiya modeli istifadə etməliyik. Çünki məhsul sayı kəsilmir. Lojistik regresiya modeli. Bu düşünək ki, bir marketdə promotion var və təzə bir məhsulu rəfə yerləşdirə bilər. Və biz baxa bilərik ki, bu məhsulu kimlər alır, kimlər almır. Və ikili seçim var burada. Ya alacaq, ya almayacaq. Bu zaman biz bu situasiyanı modelləmək üçün lojistik regresiya modeli istifadə etməliyik. Gələk aslı və sırasız olan seçimlər zamanı. Multinomial lojistik regresiya modeli maraqlı bir modeldir. Biz burada neyi modelləyə bilərik? Gəlin yenə market case-inə baxaq. Market case-ində düşünün ki, bir çay satırsınız və bu çayın
müəyyən markalarda çıxan növləri var. Adlarını seçməyədim. Müəyyən markalar var bazarda. Bu markalar arasında hər hansı bir asılılıq yoxdur. O markete girən şəxs istənilən markanı ala bilər. Amma biz modelləmək istəyirik ki, insanların seçimi hansı markadan tərəfdir və biz bu zaman multinomial lojistik regresiya modelini istifadə eləməliyik. Bu çox önəmli modellərdən biridir. Gələk ordinal lojistik regresiya modeli eyni case üzərindən gedək. Düşünək ki, bir çay markasının 3 fərqli paketlənmə şəkli var. 100, 250 və 500. Bu kateqoriyalar arasında bir asılılıq var və birinin öbürsünə qarşı üstünlüyü var. Ona görə biz ordinal lojistik regresiya modeli istifadə edərək niyə görə bir insan ekonomik davranıb 500 qramlıq bir çayı seçir, eyni markanın süpürgədir təbii ki, başqa bir insan daha kiçik həcmli 100 qramlıq çayı öz səbətinə daxil edir. Və baxın, bunun digərindən fərqi burada sıralanan bir seçimin ortaya çıxmasıdır. Okay. Gələk biz ümumi videonun sonuna regresiya modeli, onun nə olduğunu və xəta və xətanı açıqlamaq üçün bizim bütün bu prosedurları başlatdığımız haqqında məlumat verdik. Və əlimizdə hansı situasiyanı, hansı regresiya modeli ilə daha yaxşı modelləyə bilərdik, onu danışdıq. Amma son olaraq videonu bu şəkildə bitirmək istəyirəm. Box George'un 1976-cı ildə yayımladığı bir məqalədə çox önəmli bir söz yer alır. There all models are approximation, all models are wrong, but some are useful. Bu ne deməkdir? Demək istəyir ki, bütün modellər, real case-də quracağımız bütün modellər ortalama yaxınlaşan bir modeldir. Yəni, gerçəyə yaxın bir modeldir. Amma bu modellərin hamısı səhvdir. Amma bəziləri istifadəyə uyğundur. Bu nəyi demək istəyir? Demək istəyir ki, əslində biz heç bir zaman gerçək həyatın əsl bir modelini yaradacaq gücdə deyilik. Heç bir model mükəmməl deyil. Ona görə biz xətti bir əslində qeyri-xətti bir əlaqə olduğunu bilirik. Bunu məcbur edirik xətti bir şəkildə modelləmək. Çünki xətti bir şəkildə modelləməsək, biz parametrələri hesablayıb ümumiyyətlə o modeli interpretasiya edə bilmərik. Və biz bunu məcburuq xətti bir şəkildə modelləməyə. Xəttilik və normal distribution altında qurduğumuz üçün bu modelləri, amma əslində o situasiya keçərli deyil, bütün modellər səhv olacaq. Amma biz yenə də əlimizdə müəyyən özümüzü sudan quru çıxartmaq üçün ən azından ümumi qaydaları kəşf edib, böyük bir gəminin sadəcə kiçik bir maketini yarada bilərik. Və bu yaratdığımız maket gerçək bir gəminin 8 yelkənli, bəlkə biz kiçik bir maketdəsə bir yelkənli diqqətə alıb onun şəklimizə gedirik. Bu bizə lazımdır. Amma 8-i olacaq qədər mükəmməl deyil. Ona görə biz model quranda əlimizdəki modelin faydalı olmasını düşünürük. Faydalı olmasını istəyirik daha doğrusu. Və düşünürük ki, əlimizdəki modellər bizim gerçək vəziyyətimizi ən az %30-%40 daha yaxşı təmsil edə biləcək gücdədir. Tamamən sıfır dərəcədə təmsil eləmir. Yəni, tamamən səhv deyil, müəyyən qədər doğrudur. Mənə dinlədiyiniz üçün təşəkkür edirəm və növbəti videolarda görüşmək üzrə.